Gündəlik Azərbaycan və Real Azərbaycan qəzetlərinin həbsdə olan baş redaktoru Enolaf Fətullayevin vəkili Anar Qasımov martın 14-də axşam Facebook sosial şəbəkəsi vasitəsilə ictimaiyyətə müraciət edib. Martdan ikisindən bəri İnolla Fətullayev yarım zəlzəli şəraitində, rütubətli yerdə, təmiz havadan təcrid vəziyyətdə yaşayır. Onu 4 saat bundan qabaq görmüşəm. Üz-gözünü tük basıb, əsəbləri pozulub, aramsız öskürür, xırıltılı nəfəs alır, hər dəqiqədə bir qurtum su içir ki, nəfəsi kəsilməsin. Məhbus jurnalistin həyatı təhlükədadır. Eynulla Karserdən çıxmamaqla canına qəsd edir. Artıq bütün işləri bir kənara qoyub Eynulla barədə düşünmək, ancaq Eynulladan yazmaq, Eynulladan danışmaq lazımdır. Onun hallı filmlərdə gördüyümüz hərbi əsirlərin halına bənzəyir. Jurnalisti xilas etməliydik, deyə vəkil bildirir. Müraciətdə Vəkil Eynulla Fətullayevin Prezident İlham Əliyevə şəxsi məktub göndərməsi barədə mətbuatda yayılan məlumata da aydınlıq gətirib. Vəkil bildirib ki, bu barədə mətbuatda açıqlama verdikdən birinci dəqiqə sonra ölkənin internet media məkanı Eynulla Fətullayev əfvolunması üçün Prezident İlham Əliyevə müraciət edib, başlıqlı xəbərlərlə doldu. İngliyaca Keynolladan bir cümlə dolsun yazmayan xəbər saytları belə sevincək bu xəbəri yayıdılar. Lakin bi hətta öncə İnolat Əfətullayev barədə cəza çəkmə müəssisəsinə köçürülən zaman yolda maskalı şəxslər tərəfindən fiziki zorakılığa məruz qalmasını, həyatına təhlükə yolanca da çəkmə müəssisəsinə köçürüldüyü üçün zonun ərazisinə çıxmaqdan imtina etdiyini, öz arzusuyla kəmsərdə saxlandığını, həyatı təhlükə qarşısında olduğunu deyim halda bir neçə mətbuat orqanının istisna olmaqla digər mətbuat orqanları bu barədə yazmamışdılar deyə qeyd edən dəkil hər kəsi Ənolla Fəsulayevin azadlığa baxma. çıxmağı Mən üçün baxma, səylərini baxma, birləşdirməyə çağırıb. Gəl elənən kimi oduda məndən xahiş edək məsələni də çatdırım. Yəni ki bütün müdafiətçiləri ona ə, bir növ belə soyuq münasibət bəsləməsini ə, qəbul etmişdirlər.